Oqtay Gülalıyevin beynində növbəti neurocərrahiyyə əməliyyatı aparılıb. Oqtayın müalicəsi davam edir, amma hələlik bir irəliləyiş yoxdur. Bunu noyabrın 22-sində hüquq müdafiəçisi Oqtay Gülalıyevin xanımı Firuzə Gülalıyeva bildirib. Onun sözlərinə görə, Gülalıyevin qanında və ağciyərlərində infeksiyanın aradan qaldırılması üçün də müalicə aparılır. Komadan ayılmasından ötürü müalicə getsə də, hələlik hər hansı bir irəliləyiş hiss olunmur, deyə Gülalıyeva bildirib. Noyabrın 20-sində İstanbulun Amerika xəstəxanasında hüquq müdafiəçisi Oqtay Gülalıyevin beynində növbəti neurocərrahiyyə əməliyyatı aparılıb. Sabah Milli Məclisin İnsan Hüquqları Komitəsinin iclası keçiriləcək. İclasda Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili vəzifəsinə namizədliyi məsələsi müzakirəyə çıxarılır. Bu vəzifəyə Konstitusiya Məhkəməsi, Ali Məhkəmə və Apellyasiya Məhkəməsindən 3 xanımın namizədliyi irəli sürülüb. Ombudsmanlığa namizəd 1980-ci il təvəllüdlü Əliyeva Səbinə Yaşar qızı 3-cü dərəcəli dövlət müşaviridir. İxtisasca hüquqşünas olan Əliyeva eyni zamanda hüquq üzrə fəlsəfə doktorudur. O, 2013-cü ildə Prezident İlham Əliyev tərəfindən dövlət qulluğunda fərqlənməyə görə medalı ilə təltif olunub. Qeyd edək ki, Əliyeva Yeni Azərbaycan Partiyası icraçı katibinin muavini, deputat Siyavuş Novruzovun həyat yoldaşıdır. Gözlənilir ki, yeni ombudsman da məhz o olacaq. Avropadan Azərbaycana mindən çox adam qaytarılacaq. Bu haqda Dövlət Miqrasiya Xidmətinin rəhbəri Vüsal Hüseynov müsahibəsində deyib. Berlində yaşayan ictimai fəal Qurban Ələkbərli də bildirib ki, Almaniyaya qanunsuz gəlmiş hər bir şəxs geri qaytarılma ehtimalını gözləməlidir. Əgər 30 il bundan əvvəl gəlmisənsə və vətəndaşlıq almışsansa, bunun saxta əsaslarla əldə olunduğu ortaya çıxsa, həmin vətəndaşlıq çox rahat ləğv oluna bilər. Yəni, bu təkcə oturuma yox, hətta vətəndaşlığa da şamil olunur. Hüquqi nöqteyi nəzərdən burada qeyri-adi bir şey yoxdur. Əlbəttə ki, insani problemdir, humanitar problemdir. Təsəvvür elə ki, burada həyatını qurmusan və birdən-birə məlum olur ki, nə vaxtsa etdiyin bir saxta işə görə sənin oturumunu əlindən alırlar deyə ictimai fəal Qurban Ələkbərli bildirib. Bugün Masallı rayon məhkəməsində rayonun keçmiş icra başçısı Rafil Hüseynovun 7gün.az saytının təsisçisi Cavid Şirəliyevə qarşı iddiası üzrə qərar oxunub. İddiaçı Şirəliyevin onun şərəf və ləyaqətini təhqir etdiyini, işgüzar nüfuzuna ziyan vurduğunu hesab edib və 3000 manat təzminat tələb edib. İddia üçün saytda və Facebookda Masallı rayonunda rüşvətxorluq, korrupsiya, sosial problemlər və işsizlik haqqında bir sıra məqalənin dərc edilməsi əsas olub. Məhkəmə iddianı qismən təmin edərək cavabdehin üzərinə iddiaçıya 300 manat ödəmə öhdəliyi qoyub deyə Şirəliyev bildirib. O, apellyasiya şikayəti vermək niyyətindədir. Bugün Qarabağ qazisi Bakı şəhər icra hakimiyyəti qarşısında avtomobilini yandırmağa cəhd edib. Bu zaman onun qarşısı polislər tərəfindən alınıb. Həmin vaxt jurnalistlər şikayətçiyə probleminin nə olduğunu soruşarkən, polislər buna da müdaxilə edərək heç bir şikayətinin olmadığını bildiriblər. Həmin görüntüləri təqdim edirik. Gəlin danışaq. Nədir şikayətiniz? Heç bir şikayət yoxdur. Qalıb çatır. Qalıb. Qardaş, biraz səbir ol.
Səbir nə edirsən? Mən dinləyirəm. Prezidentin ətrafında biz yesin deyirsən. Bu bizi nə prezidentdən qaldırırsın? Nə birinci dəfə gəlmişsən? Yəni vallahi hər şey ölçü. Thank you.